Bir də salamlar, Sabirin əkinci şeiri ilə davam edirik. Əkinci şeirinin məzmun və təhlilindəki əsas xüsusiyyətlərə baxacaq. Bu şeir Həzəc bəhrindədir. Ümumiyyətlə, bizim proqramımızda olan şeirlərin bəhrlərini ümumiləşdirsək, söz, ağrımaz, bir də yuşqıl müxəmməsi. Bu üç şeir rəməl bəhrindədir. Söz, ağrımaz, yuşqıl, üç şeir rəməl bəhrindədir. Sığmazam Rəcəz bəhrindədir. Daha sonra Qafqaz müsəlmanlarına xitab xəfif bəhrindədir. Cəfər Cabbarlının ana şeiri Müctəz bəhrindədir. Qalanları isə Həzəc bəhrində biz götürürük. Əsas bəyən fərqlilikler buradadır. Bunu yadınızda saxlayın. Sığmazam Rəcəzdə, söz ağrımaz Güşqıl rəməldə, Qafqaz müsəlmanlarına xitab xəfifdə və eyni zamanda Cəfər Cabbarlı ana şeiri Müctəz bəhrindədir. Qalanları isə Həzəc bəhrində gedir əsasən. Əkinci şeiri də Həzəc bəhrindədir. Bu şeirdə nədən danışılır, nədən söhbət açılır? Burada əlbəttə ki, satiradan istifadə olunmuşdur Sabirin şeirlərinin çoxunda olduğu kimi. Satira nə deməkdir? Satira ifşa edici, kəskin, acı bir gülüşdür. Acı gülüş daha çox yadımızda qalır bizim. Buradakı gülüş, yəni kədərli, acı, hiddətli, daha doğrusu qəzəbli bir gülüşdür. Satirada kəskin tənqid hədəfləri adətən mülkədarlar, bəylər, sonra yəni kəndlilərə xor gözlə baxan insanlar daha çox satira hədəfinə çevrilir. Eyni zamanda, məsələn, özünə ruhani adı verən, amma bu addan istifadə edən insanlar, yəni bir çox belə insanlar satirada tənqid hədəfinə çevrilə bilər. Əkincidə isə mülkədar bəy, yəni əkincinin halına acımayan, onun çəkdiyi izdirabı, çəkdiyi zülümü duymayan, bir növ mənə nə sənin çəkdiyin zülümdən, əziyyətdən deyə mülkədar bəyin danışığına biz diqqət yetirəcəyik. Burada şeir mülkədarın dilindən verilmişdir. Öz tipin öz diliyle ifşasından istifadə edərək, yəni həm biz mülkədarın dilində əkinçinin vəziyyəti necədir, ona şahid ola bilərik. Yəni əkinçinin başına nələr gəlib, nəyə görə mülkədara yalvarır, bunun şahidi ola bilərik. Həm də mülkədarın ona münasibətinə də diqqət yetiririk. Bəzi mənasını bilmədiyiniz sözlər ola bilər, çalışacağım onları da deyim. Məzlumluq edib başlama fəryada əkinçi. Qoyma özünü tülkülüyə adə əkinçi. Əkinçiyə müraciətlədir və burada sonda işlənmiş əkinçi sözləri rədif sayılır. Bir üzürlə hər gün də gəlib durma qapımda. Yalvarma mənə boynunu kəc burma qapımda. Gahi başına, gah döşünə vurma qapımda. Ləğv olma ədəb gözlə bu məvadə əkinçi. Lal ol, abalan başlama fəryada, əkinçi. Əkinçiyə susmağı tövsiyə edir və deyir ki, məzlumluq etmə, özünü məzlumluğa qoyma, özünü tülkülüyə qoyma, hər gün gəlib qapımda dayanma, mənə yalvarma, boynunu burma, ədəb gözlədir. Bu məvadə, məvadə nədir? Yurdu məskən mənasındadır. Yəni, bu məskəndə ədəb gözlə, əkinçi. Lal ol, fəryada başlama əkinçi. Yəni, əslində əkinçinin öz halını mülkədara bildirməsi, ondan kömək, mədət umması mülkədara inandırıcı gəlmir. Deyir ki, sən özünü tülkülüyə qoymuşsan. Çünki axı mülkədarlar özləri elədi. Ona görə əkinçini də o vəziyyətdə görür. Xoş keçmədi il çöllüyə, dehqanə, nə borcum? Yağmadı yağış, bitmədi bir danə, nə borcum? Əsdi qara yel çəltiyə bostanə nə borcum? Getdiyim mənə nə fəhləliyim badə əkinçi? Lağ-lağ danışıb başlama fəryada əkinçi. Biz mülkədarın dilindən görürük ki, həqiqətən də əkinçinin vəziyyəti çox pisdir. İl çöllü dehqana xoş keçməyib, yağış yağmayıb, bir dənə də olsun darı bitməyib, sümbül bitməyib. Qara yel əsib çəltiyə bostanı, fəhləliyin badə gedib, yəni əkinçi istədiyini əldə edə bilməyib, lağ-lağ danışıb fəryada başlama deyir. Mənə nə bu bütün bunlardan? Aldığı dolu əldən sər-ü samanını neylim? Yay sər-ü saman, yəni səliqə mənasındadır, səhman
deyirlər, bizdə də istifadə olunur. Aldı dolu əldən səru samanını neylim? Yayın ki çəyirtkə yedi bostanını neylim? Burada dolu yağış mənasındadır. Yəni, yağış deyir bütün səlqə səhmanını əlindən aldısa, mən buna neyim? Çəyirtkə bütün bostanını yedisə, mən buna neyə bilərəm? Verdiyin keçən il borcuna yorğanını neylim? Ol indi palas satmağa amadə əkinçi. Lal ol, abalan başlama fəryadə əkinçi. Əkinçi deməli, keçən il borcuna qarşılıq hətta yorğanını da verib. İndi deyir, palas satmağa amadə ol. Getdir, palas sat, amma fəryadə başlama, başlama fəryadə əkinçi. Söz açma mənə, çox çalışıb az yeməyindən. Canın bəcəhənnəm ki, ölürsən deməyindən. Mən gözləmənəm buğda çıxar ver bəbəyindən. Çəltik də gətir, arpada buğda da əkinçi. Yoxsa soyaram lap dərini adə əkinçi. Deyir ki, yəni, bütün bunlardan mənə nə? Canın bəcəhənnəm ki, ölürsən deməyindən. Mən buğda istəyirəm. İstəyirsən deyir, ver bəbəyindən çıxart, yəni ver. Çəltik gətir mənə, arpa, buğda gətir, yoxsa dərini soyaram. Sən heydə yoxumdu, çıxarıb canını allam. Vallahi ovub, didi giryanını allam. Şallağa tutub peykər üryanını allam. Öz halını sal indi özün yadə əkinçi. Lağlağ danışıb başlama fəryadə əkinçi. Sən deyir, hey yoxumdur de, sən kimi inanar, çıxarıb canını da alacağım. Didey giryan, ağlar göz, ağlayan deyir gözünü ovaram. Şallağa tutub peykəri üryan nədir, yəni çılpaq bədənini deyir şallağa tutaram. Sən deyir, öz halını indi yadıva gətir, yəni öz halını təsəvvür elə ki, mən səni nə günə qoyaram. Lağlağ danışıb başlama fəryadı. Cütçü babasan, buğdanı ver, darı yeyərsən. Su olmasa, qışda əridib, qarı yeyərsən. Daşdan yumuşaq zəhir nədir, marı yeyərsən. Öyrəşməmsən ət yağa dünyada əkinçi. Heyvan kimi ömr eyləmsən, sadə əkinçi. Burada yenə mülkədarın sərt sözləri, onun insafsızlığı özünü büruzə verir. Deyir ki, mənə buğdanı ver, yox sən darı yeyərsən. Darı axı, yəni insan yemək üçün bir bitki deyil. Su olmasa qışda əridib qarı yeyərsən. Eyb yoxdur, qışda deyir qarı yeyərsən. Zəhər marı yeyərsən. Sən onsuz deyir ət yağa öyrəşməmsən. Sən heyvan kimi ömr eləmsən. Lakin mənim insanlıq olub vəzi mədarım. Yəni, mənim deyir vəziyyətim həmişə insanlıq olur. Mən insan kimi yaşamışam. Bəyzadəyəm, asayişədir cümlə qərarım. Meysiz məzəsiz bitməz olur şəmi nəharim. İşdə belədir haləti bəyzadə əkinçi. Bəyzadələrin rəsmi budur adə əkinçin. Deyir, mən isə bəyzadəyəm. Mənim bütün asayişə baxıram. Mənim meysiz, yəni şərabsız, məzəsiz, məzə, yəni yeməklə yeyilən o müxtəlif təamlar ki var. Mənim şamı nəharım, yəni günorta yeməyim, şam axşamdır, nəhar günortadır. Yəni günortam axşamım bularsız olmur da. Mənim deyir, halətim belədir. Haləti bəyzadə, yəni bəyzadələrin halı budur. Biz belə yaşayırıq. Bəyzadələrin rəsmi budur, adə əkinçi. Özün də göstərir ki, yəni biz bəyzadələr belə yaşayırıq. Ümumi təhlilinə fikir versə, əsər dediyimiz kimi əruz vəznində yazılıb, Həzəc bəhrindədir, satirik əsərdir, mülkədar obrazı öz danışığı ilə özünü ifşa edir, kəndli obrazı deməli gördüyünüz kimi, yəni kəndlinin, əkinçinin vəziyyətini biz mülkədarın dilindən görürük ki, çox aciz vəziyyətdədir. Deməli, kəndlilərin həyatını, məişətini, yaşayışını burada biz görə bilərik, ağır çıxılmaz vəziyyəti şairdə dərin təəssüf hissi doğurub. Kəndlinin dilində heç bir danışıq yoxdur, kəndlinin dilində danışığa yol verilməyib. Şeirin yazıldığı dövrdə kəndlilər çox çalışıb az yiyirdilər, amansızca istismar olunurdular.
Əsər mülkədarın əkinciyə müraciəti ilə başlayır. Mülkədarı hiddətləndirən o idi ki, əkinci borcunu qaytara bilmir və ahnalə edir. Və mülkədar da ki, bununla barışmır. Deyir ki, yəni mənə nə? Gətir öz gətir mənim pulumu və gətir mənim buğdamı ver. Daha doğrusu. Narazılıq əmələ gətirən məqamlar hansılardır? Kəndlilərin mülkədar qarşısında aciz vəziyyətə düşməsi, kəndlilərə həddindən artıq zülm edilməsi və onların da bu zülmə dözüb tab gətirməsi. Biz Neylərdin ilahi satirasında da görürük bunu. Sabir Neylərdin ilahində də deyir ki, yəni insanların, kəndlilərin səbirlə, gözləməsi ilə barışa bilmirdi orada da. O da Həzəc Bəhrində idi bu arada, onu da xatırladım. Burada da yəni kəndli özünü deməli aciz vəziyyətdədir və özünü də aciz vəziyyətdə göstərir. Mübariz deyil, yəni haqqını tələb edə bilmir bir növ. Əkinçi deməli məzlum obrazlı dedik. Mülkədar satirik dillə ifşa olunub. Mülkədar əkinçiyə deyir ki, keçən il yorğanını borcuna vermişsən, indi də get palas sat. Əkinçinin ömrü heyvana bənzədirir. Deyir, heyvan kimi ömrü eləmişsən, sadə əkinçi. Və öz halını da, yəni mən insan kimi yaşayıram, bəyzadələrin halını da göstərir ki, biz meysiz, məzəsiz şam nahar etmirik. Bu da əkinçi şeirinin təhlili.